Tamaşaçılar sıradakı sujetimiz birbaşa ölmüş heyvan əti ilə bağlı olmasın, amma kişilərin ətdən hazırlaya bildiyi ən dadlı təamdan söhbət gedəcək, kebabdan. Daha doğrusu kebabın paytaxt Bakıda hazırlanması üçün istifadə edilən yerlə bağlı danışacağıq. Kim ki binalarda yaşayır, belə bir mənzərə ilə tez-tez rastlaşır və ya heç olmasa özü bir dəfə bunu edib, balkonda kebab pişirib. Bunu əsasən yaz və payız aylarında paytaxt sakinləri etməyi xoşlayır. Otursa mənzilində bir də burnuna xoş biri gəlir. Heç demək qonşu çıxıb balkonda kebab pişirir. Təbii ki, pişirib ancaq özü yeyir, qonşulara vermir. Qonşu da axı iştahası açılıb, gedir marketdən balaca bir manqal, kömür, ət alıb, balkonda öz məharətini göstərməyə başlayır bu da. Amma bunu edənlər hansı təhlükə ilə üzə olduğunu düşünmür. Düşünmür ki, kebab pişirdiyi yerdə Allah uzay eləsin, özü də kebab ola bilər. Mən pişirəndə pişirirəm, nə pişirmirəm. Neçə mərtəbədir? Həm 8-dən 9-larda oldu. Ay yox, adam ürəyi səndə çəkir də, burada nə var ki? Sağlam düşünən adam mənə elə gəlir bu işi görməz. Bu təhlükəsizlik baxımından da son dərəcə təhlükəlidir. İkinci bir tərəfdən öz qonşularına narahatçılıq verir. Hə, kebab yeyin yəni. Hə, indi gəldi. Söhbət bu mənzərədən gedir. Kadrlardakı tüstü yeni yasamalda 18 mərtəbəli binalardan birinin eyvanından qalxır. 12-ci mərtəbədə heç bir təhlükəsizlik tədbirlərini nəzərə almadan manqal yandıran sakin kebab bişirir. Elə bir mənzərə yaranır ki, qoxusunu almasan yanğın baş verdiyini düşünüb, xilas edici çağırmağı gəlir insanın. Hə, kebab yeyin yəni. Hə, indi gəldi. Əslində, yüzlərlə göydələnlərin olduğu paytaxtda bu kimi hallar tez-tez baş verir. Təbii ki, yeni binalara nəzarət dedikdə ağla ilk gələn komendant olur. Nəzarət aparılır? Bəli, əlbət ki. Bizim hər şeyə nəzarət var burada. Məsələn, bizim binamızda bu məsələyə biz həmişə sakinlərlə əlaqə saxlayırıq ki, balkonlarda yandırmaq olmaz, kebab pişirmək olmaz. Amma bu cür xəbərdarlıqlara məhəl qoymayanlar az deyil. Mənzildə kebab çəkənlərin gətirdiyi səbəb, yaxud bəhanə isə belə olur. Şəhər yerində başqa nə cür eləmək olar? İnsan bu vəziyyəti nə qədər başa düşməyə çalışsa da, yanğın təhlükəsi barədə fikirləşəndə yox deyirsən. Yanğın təhlükəsizliyi qaydalarının pozulmasına və ya yerinə yetirilməməsinə görə, əlbəttə ki, inzibati xətalar məcəlləsində 518-ci maddə mövcuddur və bu maddəyə əsasən vətəndaşlar inzibati məsuliyyətə cəlb olunması yəni mümkündür. Belə bir hal aşkar olunarsa və ya hər hansı bir istər qonşusu və ya digər vətəndaş tərəfindən 112 qaynar xəttinə, zəng mərkəzinə və ya belə deyim, yazılı surətdə bizə belə bir müraciətlər olunarsa, əməkdaşlarımız tərəfindən çevik reaksiya verilərək bu məsələyə yəni münasibət bildiriləcək. Deməli, binanın eyvanında kebab pişirən şəxsin həmin an qulağı səsli olsa yaxşıdır. Çünki ətrafa yayılan tüstü səbəbindən hər an əraziyə yanğın söndürən bir qada gələ və hadisənin necəliyindən asılı olmayaraq tüstünün mənbəyinə müdaxilə edə bilər. Təxminən məşhur filmdə olduğu kimi. Əli bala, ver gəlsin! Gündüz Vaqifoğlu, Royal Muğanoğlu, ARB Xəbər.